Xankəndi şəhərində 26 iyun Silahlı Qüvvələr Günü münasibəti ilə hərbiçilərin yürüşü baş tutub. Xankəndi şəhərində Ağdərə və Xocalı rayonlarında bərpa, tikinti və idarə etmə xidmətinin ictimaiyyətlə əlaqələr şöbəsindən verilən məlumata görə şəxsi heyət hərbi orkestrın müşayiəti ilə şəhərin mərkəzi küçələrində müəyyən edilən marşrutlar üzrə yürüş ediblər. Hərbi vətənpərvər mövzulu mahnılar sakinlərdə və şəhərin qonaqlarında xoş ovqat yaradıb. Azad Xankəndi torpağına yürüş edən hərbi qulluqçular vətəndaşlar tərəfindən alqışlarla qarşılanıb. Bayram yürüşü şəhərin Zəfər meydanında başa çatıb. Qeyd edək ki, Ermənistan Silahlı Qüvvələrinin təxribatına cavab olaraq 2020-ci ilin sentyabrın 27-sində başlayan Vətən müharibəsi 44 gün davam edib və noyabrın 9-dan 10-na keçən gecə Ermənistanın məğlubiyyətini ifadə edən kapitulyasiya aktının imzalanması ilə başa çatıb. Azərbaycanın 30 ilə yaxın Ermənistanın işğalı altında qalan torpaqlarının azad olunması ilə nəticələnən bu qələbə Azərbaycanın ərazi bütövlüyünü təmin edib. 44 gün ərzində Azərbaycan ordusu tərəfindən 300-dən çox kənd, qəsəbə və şəhər, o cümlədən Şuşa işğaldan azad edilib. İkinci Qarabağ müharibəsində Azərbaycanın 3000-ə yaxın hərbi qulluqçusu, təqribən 93 mülki şəxs şəhid olub, minlərdən əsgər, zabit və din sakin yaralanıb. Qələbənin 3 ilinin tamamında 2023-cü ilin sentyabrın 19-dan 20-sinə keçən gecə Qarabağdakı separatçı və qeyri-qanuni erməni hərbi birləşmələrinə qarşı lokal xarakterli antiterror tədbiri həyata keçirilib. Bu əməliyyat təxminən 23 saat davam edib və Azərbaycanın bütün əraziləri üzərində dövlət suverenliyinin tam bərpası ilə nəticələnib. Novruz Vəliyev, Bugün informasiya proqramı üçün.